dünya rəssamlıq tarixinin ən yadda qalan simalarından biri də məşhur İspan rəngkarı Diego Velázquez-dir. Fırça ustasının əsərləri arasında ən çox tanınanı isə sözsüz ki, Meninlər və ya Freylinalar əsəridir. Qeyd edək ki, rəsmə ad verən Freylina sözü orta əsrlərdə aristokrat nəslinə olan qadınlara davranış qaydaları, rəqs etmək və xarici dil öyrənmək kimi vəzifələri olan həmcinslərinə verilən ad idi. 1656-cı ildə yaradılan rəsmin maraqlı kompozisiyası var. Əsərin mərkəzində sujetin əsas personajı, 5 yaşlı şəhzadə Margarita dayanıb. Uşağın valideynləri, yəni İspan kralı 4-cü Filip və kraliça Mariana, emalatxananın uzaq divarından asılmış güzgüdə əks olunub. Diego Velázquez tabloda özünü də təsvir etməyi unutmayıb. Maraqlıdır ki, onun üzərində yer alan kral tərəfindən verilmiş qırmızı xaç döş nişanı rəsmə sonradan əlavə edilib. Əsərdə arxa fonda pilləkan üzərində təsvir olunan kraliçanın köməkçisi Jose Nieto-dur. Mütəxəssislərin fikrincə, onun enməkdə yoxsa qalxmaqda olduğunu müəyyənləşdirmək çətindir. Tablodakı 3 freylinadan əlavə xidmətçinin yanında mühafizəçi də yer alıb. Rəsmin sağ küncündə Marbarbola və Nikolas Pertusato adlı saray təlxəyi və cırtdan təsvir olunub. Onlardan biri İspan mastifi cinsli itlə oynayır. Emalatxananın yuxarı hissəsində təsvir olunan rəsm əsərləri Diego Velázquez-in həm çox təsirləndiyi, həm də böyük dəyər verdiyi rəssamlar Tizian Vecellio, Rafael Santi və Peter Paul Rubens-ə aiddir. Sənətşünaslar düşünür ki, əsərdəki aynada yaradılan effekt məşhur Holland rəssamı Van Eyck'in Arnolfin cütlüyünün toyu əsərinə göndərmədir. Eyni zamanda Diego Velázquez-dən təsirlənən rəssamlar da oldu. Belə ki, John Singer Sargent'in müəllifi olduğu Edward Darley Boyd'in qızları əsərini, Pablo Picasso'nun Las Meninas və Francisco Goya'nın 4-cü Karl'ın ailəsinin portreti əsərlərini buna misal göstərmək olar. Dünya rəssamlıq tarixində mühüm yeri olan rəsm əsəri Madriddəki Prada muzeyində sərgilənir və həm muzey, həm də tablo sənətsevənlərin sevilməsinə çevrilib. Bəhram Əcəbquluzadə, Mirzə Abbasov, Sərcan.